Bir məsələyə də mən toxunmaq istəyirəm. Siz uzun illər Azərbaycanı UNESCO-da təmsil eləmişsiniz. UNESCO-Azərbaycan əlaqələri haqqında kifayət qədər məlumatlısınız. Bu əlaqələrin inkişafı üçün öz səylərinizi göstərmişsiniz. Və sizi nazir mavini və indi nazir vəzifəsinə təyin etmək eyni zamanda əldə etdiyiniz təcrübəyə də əsaslanır. UNESCO ilə bizim çox məsuldar, səmimi münasibətlərimiz var və ümid edirəm ki, bu münasibətlər qorunacaq. Üç deməli, baş katiblə mənim görüşlərim olubdur. İndiki baş katib Bakıda olarkən bir dəfə görüşmüşəm, amma ondan əvvəlki iki baş katiblə mənim bir çox görüşlərim olub və onlar dəfələrlə Azərbaycanda olublar və UNESCO-Azərbaycan əlaqələrinin inkişafında onların böyük rolu vardır. Ona görə UNESCO-da Azərbaycanın dünya mədəni irsinə verdiyi töhfələr haqqında kifayət qədər geniş məlumat var. İş təkcə Azərbaycanda yox, bəzi ölkələrdə müxtəlif layihələr icra eləmişik. O cümlədən həm müsəlman, həm xristiyan dini abidələrinin bərpasında fəal rol oynamışıq. Azərbaycanda multikultural cəmiyyətin nümunəsi bir çox ölkələr üçün örnək olmalıdır. Və bunu mən demirəm, bunu dünya dini liderləri deyirlər. Bakıda səfərdə olan Roma papası Fransisin bəyanatlarına bir fikir versinlər. İslam əməkdaşlıq təşkilatının rəhbərlərinin bəyanatlarına fikir versinlər. Bakıda dəfələrlə səfərdə olan digər dini liderlərinin, yahudi, katolik, pravoslav, müsəlman rəhbərlərinin çıxışlarına baxsınlar. Kim bizi ittiham eləyə bilər ki, Azərbaycanda başqa dinlərin abidələri təhlükə altındadır? Ancaq naşı siyasətçilər, populistlər, bizim bölgəmizdən xəbəri olmayan, ancaq erməni lobbisi tərəfindən sifarişi yerinə yetirən, ya buna çalışan bəzi dırnaqarası siyasətçilər bizə hansı irad tuta bilərlər? Bu iradın əsası varmı? Yoxdur. Mənim sözümü sübut edən və bir neçə ciltlik bizim işlərimizdir. Getsinlər, baxsınlar, ermənilər müsəlman abidələrini nə günə qoyublar. Niyə 30 il ərzində bu məsələ ilə bağlı UNESCO məsələ qaldırmıb? Dəfələrlə biz müraciət eləmişik. Dəfələrlə. Və bu müraciətlər sənədləşdirilib məktublar formasında. Və 2 il əvvəl UNESCO-nun yeni rəhbərliyinə də belə təklif verildi ki, missiya göndərin. Missiya göndərin, işğal edilmiş o vaxt torpaqlara missiya gəlsin, baxsın ki, nə günə qoyublar bizim tarixi abidələrimizi. Nə oldu UNESCO-nun rəhbərliyinin cavabı? Ki, biz məsələni siyasiləşdirmək istəmirik. Yaxşı, 2 il bundan əvvəl məsələni siz siyasiləşdirmək istəmirdiniz. Bəs indi niyə siyasiləşdirmək istəyirsiniz? Cavab versinlər. Çox sadə bir cavab. Məntiqli bir cavab. Cavab yoxdur. Zəngilanda mən onlara müraciət elədim. Dedim, açın gözünüzü, baxın nə günə salıblar ermənilər bizim məscidimizi. Bir reaksiya gəldi mi oradan? Yox. Budur ermənilərin dağıtdığı. Yaxşı, biz nəyi dağıtmışıq? Biz nə etmişik? Ancaq təmir eləmişik, qorumuşuq. Ona görə, bilirsiniz, belə əsassız yanaşmanı biz sadəcə olaraq diqqətsiz qoya bilmərik. Biz UNESCO ilə bundan sonra da əməkdaşlıq etməyə hazırıq, ancaq bir şərtlə ki, UNESCO öz beynəlxalq statusunu saxlasın. UNESCO hər hansı bir ölkənin filialı deyil. Əgər bu yanaşma bizim münasibətlərimizdə üstünlük təşkil edərsə, əməkdaşlıq olacaq. Əgər yox, olmayacaqsa, yenidən bu əməkdaşlığa baxmaq olar. Hər halda bizim niyyətimiz təmizdir.
ve ikili standartlardan, İslamofobiyadan, ayrı seçkilikten azat olan münasibetler olmalıdır.